Salam əziz şagirdlər, mən Dost Akademi Təlim və Tədris Mərkəzinin İngilis dili müəllimi Kərim və Nəzrin. Bugün sizinlə sınav imtahanında istifadə olmuş İngilis dili suallarının doğru izahlarına baxacaq. Birinci sualda memory sözünün düzgün tərcüməsini istəyir və memory Azərbaycanca xatirə deməkdir. Doğru variant Y variantı olacaq. İkinci sualda nöqtədən sonra was gəlib, yəni to be-yə uyğun bir şəxsi qoymalıyıq. Variantlar içərisində sadəcə isə I-da was ola bilər, you-da, we-da, they-də və children-da were olardı. Ona görə doğru variant A variantı. Üçüncü sualda qaydalı feili seçmək tələb olunur. Qaydalı feilin keçmiş zamanda ed artırmaqla düzəlir. Doğru variant B variantı olacaq. Go qaydası feildir, went olar. Eyni zamanda come came, be was were, become isə became olardı. Dördüncü sualda, did she want to be a teacher? Doğru cavab vermək tələb olunur bizdən. Keçmiş zamanda olduğu üçün biz də keçmiş zamanda cavab verməliyik. Ona görə B və C variantı yanlışdır. A variantı, əgər biz yes deyiriksə, she did deyərdik, inkarla cavab verməzdik. Eyni zamanda Y-də no deyiriksə, she did not olardı. Doğru variant D variantı olacaq. Beşinci sualda seçilmiş sözə doğru sual sözünü vermək tələb olunur. I went to the hospital on Tuesday. On Tuesday, yəni çərşənbə axşamı deməkdir. Və biz buna nə vaxt sualını verərik? Doğru variant B variantı olacaq. When, nə vaxt deməkdir. Altıncı sualda düzgün xəbəri seçmək tələb olunur bizdən. Onlar bədənlərini heyvan dəriləri ilə örtərdilər deyərik. Örtmək covered olacaq. Doğru variant A variantı. Yedinci sualda veya sözünün düzgün mənasını soruşur. Veya geyinmək deməkdir. Doğru variant A variantı. Səkizinci sualda small sözünün antonimini soruşur. Small balaca deməkdir. Antonimisi big olacaq, böyük deməkdir. Dokuzuncu sualda doğru variantı tapmalıyıq. A variantı yanlışdır. Çünki cümlə təsdiq cümləsidir və biz onu izləyə deyə bilməliyik. There is deyərdik. B-də there are, nöqtədən sonra doll təkdə gəldiyi üçün there is a doll deyərdik. Eləcə də C variantında cümlə təsdiq cümləsi deyə there are ilə başlayardıq. D variantında doll sözü cəmdədir. Biz onun qarşısında article işlədə bilməliyik. Doğru variant Y variantı olacaq. There is a doll on the table. 10-cu sualda a caveman made a fire. Mağara adamı od düzəltdi və əti onun üzərində qızartdı. Doğru variant Y variantı olacaq. Roast. 11-ci sualda qaydasız fail tapmaq tələb olunur. Kill qaydalı faildir, killed olar. Cove qaydalı faildir, coved olacaq. Eyni zamanda this cove qaydalı faildir, this coved olacaq. Hunt isə qaydalı faildir, hunted olacaq. D variantında it qaydası faildir və keçmiş zamanda ate olar. 12-ci sualda a humans was found in Azıq Cave. Azıq mağarasında insanın çənəsi tapılıb. Çənə isə Joe deməkdir. Doğru variant C variantı olacaq. 13-cü sualda ancient sözünün sinonimi tələb olunur. Ancient qədim deməkdir və doğru variant A variantı olacaq. Old da qədim, köhnə deməkdir. 14-cü sualda qaydalı feili seçmək tələb olunur. Do qaydasızdır, did olar. Choose qaydasızdır, chose-dur. D var da blue qaydasızdır, blue. Və arise qaydasızdır, arose olardı. Doğru variant C variantı olacaq. Change qaydasız olaraq changed olardı. Qaydalıdır daha doğrusu. 15-ci sualda nöqtədən sonra to be were-dü. Were isə cəmdə olan tələb edir. Doğru variant D variantı olacaq. They were. He də, she də, it də, adam adlarında isə was olar. 16-cı sualda cave sözünün mənasını soruşur. Cave mağara deməkdir. Doğru variant A variantı olacaq. 17-ci sualda seçilmiş sözə doğru sual sözünü tapmaq tələb olunur. I was in Italy last summer. Mən keçən yay İtaliyada idim. Harada verə bilərik? Harada isə və ya deməkdir. Doğru variant B variantı olacaq. 18-ci sualda suala düzgün cavab vermək tələb olunur. Keçmiş zamanda verdiyi üçün biz də keçmiş zamana cavab verməliyik. Yəni A variantı, C variantı və Y variantı yanlışdır. D variantı, əgər biz yes deyiriksə, they did deyərik. Ona görə doğru variant B variantı olacaq. 19-cu sualda qaydasız feili tapmaq tələb olunur. Visit qaydalıdır, visited olardı. Attend qaydalıdır və attended olar. Like qaydalıdır, liked olacaq. Və love qaydalıdır, loved olacaq. Doğru variant Y variantıdır. Begin qaydası feildir və began olur keçmiş zamanda. 20-ci sualda feili keçmiş zaman formasına yazmaq tələb olunur. Və be-nin keçmiş zaman forması was və were-dür. It olduğu üçün mübtədamız itə uyğun to be was olacaq. Doğru variant C variantı.